İspanyanın Real Betis klubu yarı müdafiəçi Isco ilə bağlı attığı addımı rəsmi saytı vasitəsilə ictimaiyyətə açıqlayıb. RTV Fanataza istinadən xəbər verir ki, yarı müdafiəçi ilə müddəti 2027-ci ilin yayına qədər olan müqavilə imzalanıb. Isco Betisə bu ilin yayında azad agent kimi qoşulub. Cari mövsüm Sevilla təmsilçisinin forması ilə bütün turnirlərdə 23 maça çıxan 31 yaşlı oyunçu 3 gol və 4 məhsuldar ötürməklə yadda qalıb.